Martın 10-u saat 09:50-dən 17:10-a dək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Ağdam, Xocavənd və Füzuli rayonları istiqamətlərində yerləşən mövqeləri müxtəlif çaplı atıcı silahlardan istifadə edilməklə fasilələrlə atəşə tutulub. Bu barədə Yeni Avaskoma Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və texnika baxımından itki yoxdur. Hazırda bu istiqamətlərdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Hörmətli izləyicilər, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Ukrayna Prezidenti Vladimir Zelenski martın 4-də Ukrayna vətəndaşları, xarici vətəndaşlar və vətəndaşlığı olmayan şəxslərdən olan mülki şəxslərə hərbi vəziyyət zamanı odlu silahdan istifadə etməyə icazə verən qanunu imzalayıb. Yeni Avaskom xəbər verir ki, müvafiq qanun martın 3-də mülki əhalinin Ukraynanın müdafiəsində iştirakının təmin edilməsi haqqında qanunu qəbul edən Ukrayna parlamentinin saytında yerləşdirilib. Hərbi vəziyyət dövründə Ukrayna vətəndaşları, habelə Ukraynanın ərazisində qanuni olaraq yerləşən əcnəbilər və vətəndaşlığı olmayan şəxslər Rusiya Federasiyasının və digər dövlətlərin silahlı təcavüzünün dəf edilməsində və qarşısının alınması, o cümlədən Ukrayna Daxili İşlər Nazirliyi tərəfindən müəyyən edilmiş qaydada və tələblərə uyğun olaraq odlu silah, silah və susatlarının alınmasında iştirak edə bilərlər. Mülki şəxslərin öz qənimət silahları, idman silahları, tapançalar, revolverlər, tüfənglər, ov tüfəngləri və onlar üçün döyüş susatlarından istifadə etmək hüququ var. Mülki şəxslər hərbi vəziyyətin ləğvindən 10 gün sonra alınan silahları və istifadə olunmamış döyüş susatlarını Ukrayna Milli Polisinə təhvil verməlidirlər. Mülki şəxslər belə silahlardan bu qanunla müəyyən edilmiş əsaslarda və qaydada istifadə etdikdə Ukraynaya silahlı təcavüz edən şəxslərə qarşı odlu silahdan istifadəyə görə məsuliyyət daşımırlar, qanunda bildirilib.